Bir daha salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var efirdədir. Studiyada Murad İbrahimoğludur. Siyəzən rayonunun Zarat kəndində mikroavtobus aşıb. Hadisə nəticəsində müxtəlif dərəcəli xəsarət alan 10 nəfər Siyəzən Malicə Diagnostika Mərkəzinə yerləşdirilib. Onlara ilkin tibbi yardım göstərilib. Baş verən qəzada xəsarət alanların hamısı Zarat kənd sakinləri olan qadınlardır. Onlar parnikdə işləyən fəhlələr olub. Xəstəxanadan bildirilib ki, yaralıların vəziyyəti stabildir. Onlar lazımi müayinələrdən keçirilib. Aralarında ağır vəziyyətdə olanı yoxdur. Qəzanın səbəbləri araşdırılır. Mingəçevirdə avtomobillərin texniki vəziyyətinə qanunsuz müdaxilə edərək əlavə avadanlıqlar quraşdıran, avtomobili qarşı hərəkət zolağı ilə idarə edən, sürücülük hüququ olmadan sükan arxasına keçən sürücülər aşkarlanıb. Polis həmin sürücülərlə söhbətlər aparıb və barələrində inzibati protokol tərtib olunub. Saxlanılan sürücülər arasında dövlət nömrə nişanı olmadan avtomobil idarə edən şəxs də var. Sürücüyə bu kimi halın yol verilməz olduğu izah olunsa da, o bu tələbə məhəl qoymayıb. Həmin şəxs məhkəmənin qərarı ilə 10 gün inzibati qaydada həbs edilib. Taksidən gündəlik istifadə edənlər arasında narazılıq edənlərin sayı kifayət qədərdir. Şikayətlər isə müxtəlifdir. Elə bəzi sərnişinlərin şikayəti əsasında Daxili İşlər Nazirliyi tərəfindən saxlanılan sürücülər də var. Son vaxtlar paytaxt ərazisində fəaliyyət göstərən taksi xidmətlərindən şikayət edən insanların sayı çoxdur. Sürücülərlə sərnişinlər arasındakı anlaşılmazlıq, sürücülərin öz sərnişinləri ilə kobud rəftar etməsi, xanım sərnişinlərinə etiqadan kənar təkliflər etməsi, onları çaya dəvət etməsi və s. siyahını bir az da uzatmaq olar. Hələ bu harasıdır. Avtomobili narkotik vasitənin təsiri altında idarə edən, hətta öz sərnişinlərinə narkotik vasitə təklif edən sürücülər də var. Hansı ki, həmin sürücülər saxlanılıb. Daxili İşlər Nazirliyi tərəfindən ümumilikdə bu kimi əməllər törədən 68 sürücü saxlanılaraq məsuliyyətə cəlb edilib. Tez-tez taksi sürücülərinin yorğunluqdan qəza törətməsi hallarına da rast gəlirik. Belə qəzalar əsasən də gecə vaxtlarında baş verir. Sosial şəbəkələrdə də taksi sürücülərinin yorğun və taqətsiz halda avtomobil idarə etdiklərini əks etdirən görüntülərə rast gəlirik. 60'lıq yolda bu kişi sürür 100-110 arası. Elə güzgüdən də baxsanız görə bilərsiniz ki, gözləri axır bunun, çox yuxuludur. Məsələn, bu kadrlardan da görünür ki, taksi sürücüsü yarı yuxulu vəziyyətdə avtomobil idarə edir. Hətta bu vəziyyətdə yol hərəkəti qaydalarını dəfələrlə pozur və sürət həddini aşır. Şəhərdə apardığımız sorğu zamanı sərnişinlər belə sürücülərdən cana gəldiklərini dilə gətirdilər. Evimdən Novxanaya gedəndə, yəni dəniz vaxtı, yay vaxtında olub ki, sürücü bərk sürüb, biraz artıq miqdar pul götürmüşdü, nə mənada 6 manat nə qədər yazmışdı, 7 manat vermək istəyiniz, dedi ki, 8 manat verəcəksiniz. Elə vaxt olur ki, məsəl üçün, taksi sürücüsü gəlir, maşını düzgün sürmür, çox vaxt olur, rastlaşmışam. Və yaxud da elə vaxt hallar olub ki, narkotik çəkib qəbul edib, ya içki olub, bilmirəm. Maşını belə deyək, vəhşicəsinə sürür. Dərşad Hüseynov deyir ki, Azərbaycanda taksi şirkətləri mövcud deyil. Bu işi yerinə yetirənlər sürücülərlə müştərilər arasında telefon əlaqəsi yaradanlardır. Buna görə də onlar qəzalara görə və yaxud xidmətin aşağı olmasına görə heç bir məsuliyyət daşımırlar. Hüquq baza təkmilləşdirilməlidir. Taksi fəaliyyətində nizam-intizam yaradılmalıdır. Dövlət nəzarəti olmalıdır. Nail olunmalıdır ki, taksi fəaliyyəti üçün nəzərdə tutulan tələblərə uyğun sürücülər həmin işə buraxılsınlar. Taksi sürücülərinin həmin o xüsusi hazırlıq kursunu keçməsi, xüsusi yoxlamadan keçməsi təmin olunmalıdır. Ekspert onu da bildirdi ki, sürücülərin normadan artıq çalışması bir çox hallarda onların sağlamlığı, hətta həyatları bahasına başa gəlir. Taksi sürücülərinin iştirakı ilə tez-tez baş verən qəzaların çoxu da bu səbəblərdən qaynaqlanır. Hürü Əliyeva, Səfər Nəzirov, Sərxan Daşdəmirov, İTV Xəbər. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Aydın, bu saata hansı əsas xəbərlər var? Murad, saatin tamamında biləcəksiniz ki, Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatları birgə hərbi təlimlərini davam etdiriblər. Üç ölkənin hərbi qulluqçuları müxtəlif təlimlər yerinə yetiriblər. Bundan başqa Murovdağ istiqamətində Vətən müharibəsi vaxtı ermənilərin dağıdılmış postları ilə bağlı xüsusi görüntülərimiz var. Bundan başqa Rusiya-Finlandiya sərhədində
hasar tikilə bilər bu Finlandiya təşəbbüsü ilə həyata keçiriləcək, bu niyə baş verəcək, bu və digər xəbərlər saatın tamamında. Uğurlar söz sizdədir. Təşəkkür edirəm.